Ağdaşda narkokuriyerlikdən küllü miqdarda narkotik vasitə və Kalaşnikov avtomatı götürülüb. Ağdaş rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat zamanı xarici ölkə vətəndaşı tərəfindən pul müqabilində narkokuriyerliyə cəlb olunan və onun qaçaqmalçılıq yolu ilə ölkəyə göndərdiyi narkotik vasitələrləcə də odlu silah sursatın respublikanın müxtəlif bölgələrinə çatdırılmasını təmin edən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Şəki regional qrupundan verilən məlumata görə, daxil olmuş əməliyyat məlumatı əsasında keçirilən tədbir nəticəsində Göyranboy rayon sakini Sabir Aliyev şübhəli şəxs kimi də saxlanılıb. Onun üzərində daşıdığı çantaya baxış keçirilirkən 6 kq 315 q Məlikhuana 200 qrama yaxın heroin, Kalaşnikov markalı avtomat, həmin silaha məxsus sandıqca və 23 ədəd patron aşkar edilərək götürülüb. Araştırma zamanı saxlanılan şəxsin həmin narkotik vasitə və silah sursatı Bakı paytaxtında ona deyilən əraziyə çatdırmaq üçün sosial şəbəkədə tanış olduğu İran vətəndaşı ilə 2000 manat qarşılığında razlaşdığı məlum olub. Şəbəkə mäktaşları tərəfindən keçirilən digər əməliyyat-axtarış tədbirinin nəticəsində isə oğurluq edən Abid Məmmədov saxlanılaraq məsuliyyətə cəlb edilib. Araşdırma zamanı onun rayonun Qaradəyin kəndində bir neçə kənd sakininə məxsus tövlədən xırda buynuzlu heyvanları oğurlayaraq satdığı məlum olub. Faktlarla bağlı Ağdaş rayon polis şöbəsində cinayət işi başlanılıb.